Salam hürmetli izleyiciler, sabahınız xeyirli olsun. Dekabr ayının 28-də TV kəndində hava çox soyuqdur. Havanın hərarəti mənfi 1 dərəcə proqnozlaşdırıblar, ancaq ondan daha çox hiss olunur. Həm də gözəl bir mənzərə qarşısındayım, TV kəndi ərazisində daşağıl deyilən bir yerdə. Arxazın yaxınlığında bir şəlalə var odlanıb. Faiz hava quraqlıq oldu, suyu çox olmadı. Ona görə donan bu sütunu da elə böyük deyil. Su gəlməkdə davam eləsə, bu sütunu daha da yoğunlayacaq. Keçən il bundan 3-4 qat böyüyüdü. 2016-cı ildə 15 şəlalə boyda idi bu sütunun hündürlüyü, qalınlığı. Hündürlüyü eyni idi, onu deyəsən artıq dedim. Ancaq şəlalə yoğun idi. Onun arxasındakı kağa belə görünməz olmuşdu. Yazda faizli arxaçda heyvan saxlayırdıq. Şövqü mal saxlayırdı faizdə. Örtü yerdi, ancaq qabağı açıqdı. Heyvana mala çox soyuq olur. Həm də çay kənarıdır. Sayın sazağı heyvanı məhv eləyər. Şəlalədən başqa mağara tərəfdə də stalaktitlər, stalakmitlər var. Tavandan aşağı salxan, buz salxımı, aşağıdan yuxarı qalxan. Bizdən əvvəl də bura gələnlər olub. Kəndimizə gəlib gedən qonaqlar həmişə bir sütunlu qarşısında şəkil çəkdirdilər. Mənim özümündə neçə şəklim var. Azazıq da olsa orada çeşmə çıxır ki, axıb gəlib donur. Su axmasa bu sütunu da yoğunlamaz. Hələ 3-4 gündür soyuqlar olur. Gələcək günlərdə daha böyük sütun olsa mütləq gəlib video görüntülər alarıq. Sağ olun hörmətli izləyicilər, yolçu yoluna gələk. Növbəti videolarda yenə görüşərik.